Bəli, Rusiyada demokratik qüvvələr var həqiqətən də. Bilirsiniz, biz Rusiyadan o qədər çoxlu aqressiya görmüşük ki, haqsızlıq görmüşük ki, zülüm görmüşük ki, ictimai fikirdə bütövlükdə Rusiyaya qarşı neqativ bir fikir yaranıb. Amma əslində Rusiya demokratik olsa, Rusiyada bir Avropa ölkəsi olsa, bizim Rusiya ilə nə işimiz var ki? Bizim heç vaxtı, heç xalq nəzdində də bizim ruslara bir xalq kimi ya da Rusiyada yaşayan digər xalqlara bizim neqativ münasibətimiz olmuyor ki. Biz özümüzü o Rusiyadan gələn bəlalardan qorumaq istəmişik hər zaman. Rusiya bizi işğal eləyib, biz istiqlal mübarizəsi aparmışıq. Yəni onlar bizi işğal eləmək fikrinə düşməsin, bizimlə normal, bərabər, hüquqlu qonşu olmaq istəsin. Niyə də olmayaq ki? Bizim prinsipdə ciddi tarixi əlaqələrimiz var, mədəni baxımdan bir-birimizə zidd deyilik. Azərbaycanda rus dilini həqiqətən də çox adam bilir. Rusiyada milyonlarla azərbaycanlı yaşayır. Yəni əgər Rusiyada normal xalqa xidmət edən bir belə deyək, Avropa tipli bir hökumət qurulsa, indi Ukraynadakı hakimiyyət kimi bir hakimiyyət qurulsa perspektivdə bizim Rusiya ilə niyə problemimiz olmalı ki? Birinci bunu danışmaq istəyirəm. Və indi bu Novaya qəzetanın mənimlə geniş müsahibə eləməsi, həm də məhz mənə qarşı başlanmış bu qondarma cinayət işini əsas götürərək o mövzuları da müzakirə eləyərək, belə deyək də, mənə həm də bir mənəvi dəstək ifadə eləyərək müsahibə götürməsi özü də bir göstəricidir ki, Rusiya müxalifətinin içində də həqiqətən idealist insanlar çoxdur. Baxın, bu Novaya qazetanın redaktoru Dmitri Muradov Nobel Sülh mükafatı almış adamdır. Yəni, Rusiyada bütün Rusiyalıların arasında cəmi 3 nəfər Nobel Sülh mükafatını alıb, onun biri Dmitri Muradovdur. Bu redaksiyanın 5 nəfər jurnalisti Anna Politkovskayanı əksəriyyət tanıyır. Digər 4 nəfər də bu redaksiyadan araşdırmalar aparıblar, Putin rejimini ifşa ediblər və öldürülüblər. İndi onlar təbii ki, Avropada fəaliyyət göstərirlər. Belə bir qəzet Rusiyada fəaliyyət göstərə bilməz və indi onlar Rusiya demokratlarının, o alternativ Rusiyanın sözçüləridir. Mən xatırlatmaq istəyirəm ki, bizim hörmətli izləyicilərimizə vaxtı ilə bizim Boris Nemtsovla çox yaxşı əlaqələrimiz vardı. Boris Nemtsov Xalq Cəbhəsinin qurultayına məktub göndərib bizi təbrik edirdi. Boris Nemtsov o sözlərin müəllifidir ki, bütün MDB məkanında ən güclü müxalifət Azərbaycan müxalifətidir. Yəni, Rusiyanın həqiqi idealist demokratları var və onlarla biz hər zaman eyni mövqeydəyik. Yəni, biz milli əlamətinə görə ruslara negativ yanaşacaq bir adamlar deyilik. Biz milli əlamətinə görə heç kimə ümumiyyətlə bəri başdan pis yanaşacaq adamlar deyilik. İnsanlar milli mənsubiyyətinə görə yox, əməlinə görə qiymət almalıdır. Demokratsan, idealistsən, dostumuzsan. Yox əgər irticatçısan, yox əgər işğalçısan, yox əgər mənim müstəqilliyimə xor baxırsansa, o zaman qarşındayam. Mən Novaya qazetaya verdiyim müsahibədə açıq ifadə eləmişəm ki, o Rusiya tankları ki, SSRİ bayraqları ilə gedib Ukrayna şəhərlərini işğal edirdi 2022-ci ilin 24 fevralından sonra. Savaş təzə başlayanda yadınıza gəlir, mən bir neçə dəfə paylaşmışam sosial şəbəkələrdə, SSRİ bayraqları ilə gedib şəhərləri tuturdular, SSRİ bayraqlarını asırdılar nümayişlərinin şəkildə. Mən onu Novaya qazetaya, yəni onun oxucuları kimdir? Rusiyalılar, Rusiya demokratları. Mən orada onu ifadə eləmişəm ki, mən onu özümüzə qarşı jest kimi qiymətləndirirdi ki, Ukraynanı işğal eləsək sırada siz də varsınız. Ukraynanı öz qardaş ölkələrini işğal eləyən qüvvə üçün Azərbaycan və digər keçmiş Sovet Respublikalarını işğal eləməyə nə var ki? Bəli, biz istəmirik yeni bir imperiya olsun keçmiş Sovet məkanında. Biz müstəqilliyimizi qorumaq üçün bütün vasitələrə əl ata bilərik. Amma eyni zamanda biz onun da fərqindəyik və mən oradan Rusiyalı demokratlara açıq mesaj vermişəm ki, bu dəfə ola bilsin ki, Rusiyaya demokratiya Ukraynanın hərbi qələbəsi ilə gələcək. Ukraynanın hərbi qələbəsi təkcə keçmiş Sovet Respublikalarının müstəqilliyini qorumur, təmin eləmir, təkcə Avropanı qorumur. Rusiya bu müharibədə məğlub olsa, demokratikləşməyə məhkum olacaq. Və ola bilsin ki, Rusiyanın demokratikləşməsi elə o məğlubiyyəti ilə bağlıdır. Əlbəttə ki, bir Rus üçün, Rusiyalılar üçün bu asan qərar deyil, açıq deyək bunu. İndi bizim üçün kənardan baxıb demək daha asandır. Amma bir Ruslar və Rusiyalılar üçün bu çətindir. Yüz minlərlə ölən Rusiyalılar var, Ruslar var.
Bütün günü Rusya televiziyaları, hökumətin media resursları manipulyasiya edir, onları vətənpərvərliyə, patriotizmə çağırır, gizlədirlər həqiqəti ki, əslində burada rejimin davasıdır. Rusiya ilə kim idi savaş edən? Sən gedib girməzdin ölkənin ərazisinə, övladlarını da itirməzdin. Amma yenə də Rusiyalılar üçün asan deyil durub öz hökumətlərini qınamaq və Rusiyanın bu savaşda məğlub olmasına tərəfdar çıxmaq. Bunun üçün çox böyük belə idealist olmaq lazımdır ki, indi Rusiya müxalifəti həmin bu testdən keçirlər. Və əlbəttə ki, belə qüvvələrlə bizim əməkdaşlığımız olacaq. Necə vaxtı ilə Boris Nemtsovla var idi. İndi də Rusiyanın gerçək demokratları ilə, Rusiyanı imperiya görmək istəməyən, bizimlə bərabər hüquqlu qonşu olmaq istəyən, bizim kimi Avropa tipli demokratik bir dövlət qurmaq istəyən Rusiyalılarla biz hər zaman əməkdaşlıq eləməyə hazırıq. Dünyanın hər yerindəki demokratik qüvvələrə biz özümüzün potensial tərəfdaşmış kimi baxırıq. Və onlar da bunu dərk edirlər. Onlar da bunun fərqindədirlər. Necə ki biz burada, əziz həmvətənlər. Baxın, bizim Bangladeşlə nə əlaqəmiz var? Bəli, orada yaşayanlar da müsəlmanlardır. Bəlkə bu bizi biraz yaxınlaşdırır. İslam Təşkilatı Konferansında həmkarıq. Amma bizim nə ticari əlaqəmiz var, nə mədəni, nə tarixi əlaqəmiz var. Amma biz ucaq həmin o Bangladeşdə daha bir avtoritar rejimin çöküşünə sevindik mi xalq olaraq? Biz həmin ucaq, bizimlə heç bir bağları olmayan Venezuela'da o Maduro rejiminin dəyişdirilməsi, oradakı demokratların, xalqın səsi ilə iqtidar olması üçün arzuluyuruq mu bunu biz? Biz dünyanın hər yerində, fərqi yoxdur, harada baş verir bu. Onların hamısında xalqların seçdiyi qüvvələrin iqtidar olmağını istəyirik də, eləmi? Eləcə də əsl demokratlar dünyanın hər yerində, Azərbaycanda da Azərbaycan xalqının seçim haqqının olmasından yanadılar və olmalıdırlar. Azərbaycan xalqının hökumətləri içindən çıxarmasından yana olmalıdırlar. Ona görə də biz bunu bilməliyik ki, bəli, siz tamamilə düzgün qoyursunuz sualı. Bir halda ki, avtoritar liderlər öz şərti internasionallarını yaradıblar. Qol-qola giriblər, bir-birinə dəstək verirlər. Orada Kongodakı, Afrikadakı rejim çökməsin, biz gedək ona görə necə kömək edirik. Burada Lukashenko çökməsin, gedək görək ona necə kömək edirik. Maduro çökməsin, görək ona necə kömək edirik. Hamısı bir-birindən faydalanırlar. Hətta məsələn, indi bu Bangladeşin baş naziri bu Şeyx Hasina hansı ki, çox da siyasi baxımdan Rusiya ilə yaxınlıq eləmirdi, o diktatorlar klubunda adını biz eşitmirdik. Amma o da Rusiyaya fayda verirdi. Rosatom orada böyük layihələr həyata keçirirdi, milyardlarla pul qazanırdı Bangladeşdən. Görürsünüz, harada var avtoritar rejimlər bir-birinə dəstəkdirlər. Çünki bunların hamısında bir his var ki, xalqlara vermək olmaz hakimiyyəti. Bunların hamısı düşünürlər ki, xalqlar haqqında elə bir fikirdədirlər ki, xalqın elə başına döymək, çörəyini əlindən almaq, hakimiyyətini əlindən almaq, seçkisini də saxtalaşdırmaq lazımdır. Baxın, bu avtoritarlar klubunda olan adamları bu birləşdirir. Bəs buna qarşı milyardlarla dünya əhalisinin mövqeyi nədir? Milyardlarla dünya əhalisi bizi tanıyan tanımayan. Bax, misalı mən özümüzdən çəkdim. Biz necə tanıdı, tanımadı. Biz həmin o Misirdə də bu mübarizə olanda, biz tutaq ki, nə bilim, istənilən Ərəb ölkəsində, istənilən Afrika ölkəsində, Zimbabvedə belə bu mübarizə olanda, Latin Amerikasında bu mübarizə olanda, Myanmar'da, uzaq ölkələrin qəssən adını çəkirəm mən. Ukraynadan, Gürcistandan danışmıram. Bunların hamısında biz necə xalqların azadlıq mübarizəsindən yanayıq? Dünyanın bütün idealistləri də hamısı Azərbaycanda, Azərbaycan xalqının iradəsindən yanadır. Azərbaycanda hakimiyyətləri xalq seçməlidir. Və bütün dünya bu məsələdə xalqlar bir-birindən çox fərqlənmir. Necə? Bu avtoritar liderlər bir-birindən fərqlənmir. Baxın, dünyanın başında Lukashenko, bir başında da Maduro. Necə oxşuyurlar bir-birlərinə? Eləcə də digərləri, bu klubda olanların, eləcə də xalqlar azadlıq istəyi baxımından, ədalət istəyi baxımından çox da fərqlənmirlər. Və bu baxımdan əlbəttə ki, həmin o avtoritar liderlərin birləşməsi xalqlara da təkan verir ki, bütün dünyanın ədalət sevər, azadlıq sevər insanları hamısı həmrəy olmalıdır bir-birinə. Və bir ovuc adamın bu dünyanın bir qütbünü cürov saxlaması, milyonlarla, hətta milyarddan artıq insanı cürov saxlamasına son verilməlidir. Və bəşəriyyətin istiqaməti ora doğrudur. Bəşəriyyətin istiqaməti ona doğrudur ki, bütün dünyada zalımlar, zülümlər yıxılacaq. Azərbaycan xalqında önü açılacaq. İndi bu günümüz nə qədər çətin olur olsun, bizi nə qədər ağır sınaqlar gözləyir, gözləsin.
Amma sabahımız aydındır. Böyük Rəsulzadə yenə haqlı çıxacaq. Mütləq və mütləq, heç şübhə eləməyin. O ədalət günəşi Azərbaycanda da parlayacaq.